Oğlumuz adı İlham da canını Allah sağ etsin. Bir kimaz da burada. Bir kimaz da çekin. Niye belazdı? Neden? Niye belazdı? Allah min bereket versin. Hele biz bak gönlü alsak. Neyse sana. Bunlar artık full olacak. Azərbaycanda iqtisadi durumun getdikcə ağırlaşdığı vəziyyət sosial şəbəkələrdə müzakirə mövzusudur. Bununla Bakı şəhər sakinləri arasında sorğu keçirdik. Cibinizdə nə qədər pul var? Təxminən deyim də. Nədir o? 8 manat nədir? Baxa bilmirəm də. 8 manat. 4-9 manat. Gəlirinizdən razısınız mı? Gəlirim yoxdur. Atamın gəlirdi. Gəlirsiniz mi? Gəlirsiniz mi? Gəlirsiniz mi? Gəlirsiniz mi? İş qurmaq istəyirəm. Prost Üniversitə hələdim. Hazır Üniversitə oxuyuram. İnşallah Üniversitə qutara bəhçəri təşkil qoyamdan sonra inşallah. Bizim Azərbaycanın sosial vəziyyət durumu necədir sizcə? Normal gəlmiş. Yəni, digər ölkələrə baxandan normaldir. Yəni, bundan pis sərisi olanlar da var. Mən dersim oldu, şükür. Buna şükür. 1 manat neçə qəpikdir? İşləyirsiniz mi? Xeyr, hələ ki. Ümumiyyətlə, tələbəsiniz yoxsa necə? Yox, tələbə olmuşam, bitirmişam üniversitə. Bəs işlə bağlı problemləriniz var mı bu haqqda? İşlə bağlı problem, iş hər yerdə var, gərək axtarasan. Yəni, işləmək istəyən hər yerdə işləyər. Siz işləmək istəmirsiniz? İşləmək istəyirəm, mən oxuduğum yəni fakültəyə uyğun iş yoxdur. Nədir ixtisası? Yol polisi. Yol polisi. Yol polisi. Götürürlər. Mən girə bilmirəm. Siz girə götürürlər. Yəni bildiyində yəni haqqı böyükdür. Ay sağ ol. Siz görə bilmirsiniz haqqı. Aydındır. Sosial durumdan necə Azərbaycan sosial vəziyyət necə sizcə? Ya özümdən götürsəm normal. Ümumiyyətlə necədir? Ümumiyyətcə yəni nə bilim, hər hansı bir problemim var da mən nə deyim, kasıbı da var, valisi də var, orta təbəqəsə oğlanı da var. O normal bir şeydir, hər ölkədə var. Amma belə qıraq ölkəyə baxanda yaxşıdır. Sizə şükür. 80 qəpik. Sosial vəziyyətiniz aşağı olmağının səbəbi nədir? İşsizlik. İşsizlik? Bəli. Azərbaycanda olan sosial vəziyyət necədir hal-hazırda? Tək sizin yox, ümumiyyət. Orta. İş üçün müraciət etmişsiniz mi harasa? Eləmiş, indi işləyirik. Təzə başlamışıq. Cimdə 100-dən çox. Azərbaycanda sosial durum nə vəziyyətdədir? O deyilmirəm. Bəs işsizlik haqqında, işlər, yəni işlə təmin olunma haqqında gənclər, orta yaşlılar hansı səviyyədədir? Gənclərə iş yoxdur. Gənclərə iş yoxdur. 40 yaşından, 50 yaşından sonra heç kimə iş yoxdur. İş çətindir. Bəs özünüz öz yaşayışınızdan razısınız? Razıyam. Çox sağ olun. Təqaüdçiyəm. Razıyam. Təqaüdüm də yaxşıdır. Təqaüdü çatır mı? Bəli. Yəni, yaxşı təqaüd alınanda. Yəni, arası 60 manat. Azərbaycanda hal-hazırda sosial durumdan razısınız mı? Xeyr. Nə üçün? Çünki demək olar ki, Azərbaycanın 90% sürünür, yaşamır. Üzərimizdə 100 manat. Azərbaycanda sosial durum hansı səviyyədədir? Pis vəziyyətdə. Sizcə niyə? Ona görə də millətimiz pis vəziyyət. Tələbələr də oxuyurlar, ekarda şəraiti yox. İmtihanlar şeydə hamısı pul, yaşayış yeri yox. Bu nə yaxşı vəziyyət ola bilər? Heç nə ola bilməz. İndi bizdə ki, məsəl üçün, Allah şəhə, o vaxtı yaxşı yaşamışıq, indi yox. Mən məsəl üçün işləyirəm. Ancaq o marş qanı eləmir. 450 manat, 500 manat alıram. Ancaq yenə qanı eləmir. Bu, mənim işlədiyim əziyyətinə dəymir o. Mən zavodda işləyirdim o vaxtı. Zavodda 700 manat aldım, Sovet Hökumətinin vaxtında. Hər şeyi qane eləyirdi, hələ bolluğu boluna. İndi bizim vəziyyət belə şeylib, yoxdur bu bezabraziyada. Sizcə durumu necə dəyişmək olar? Bu durumu indi bizim millətimiz dəyişməlidir buna. Mitinglərə lazım olsa çıxarmalıdır, bu sastav dəyişilməlidir. Bu qədər Azərbaycana pul gəlir, bu qədər şey gəlir. Bizim aşağı təbəqə, biz günümüzü görmüşük. Aşağı təbəqə getdikcə çətinləşir bu. Axırı bunların nə olacaq, mən bilmirəm. Bunların heç bir qəpədə pulum yoxdur. Dayı, Pensiya alanlarına pulum olur. Görürmü sizi?
pensiyanız görürmüsünüz? Görür. Dayı, Azərbaycanda sosial durum hansı səviyyədədir, hansı vəziyyətdədir, maddiyyat üzərindən danışıram? Bilmirəm, babalıq olaraq. İnsanlar necə yaşayır? Yaxşıdır mı? İnsanların yaşamaqçısı yaxşıdır mı sosial durum? Yaxşıdır, yaxşıdır. Əladır vəziyyətləri? Lab yaxşı, tam bəraq. Razısınız mı? Razıyam. Bilmirsiniz, niyə? Üzərinizdə qədər pula bilmirsiniz? Niyə? Çıxanda saymamışam. Şüyən çoxdur saymamışam, sonra azdır saymamışam. Azdır saymamışam. Aydındır. İşləyirsiniz mi? Sosial durumdan razısınız mı Azərbaycanda olan sosial vəziyyətdən? Necədir? Sizi qani edir? Bak, bir gənc olaraq istirahətiniz mi deyə, maddi gəliriniz mi deyə, sizi qani edir mi? Bak, gənclər arasında necədir vəziyyət hal-hazırda? Gördüyün ki. Mən görürəm, siz də görürsünüz. Bak, bu demək lazımdır ki, dünya da görürsün. Buyurun. Dünya görəcəksə, əla. Bəli, görəcəkdir, əminəm. Əla. Yaxşıdır, dünya görsə, əladır. Yaxşı, dünya görməsə necədir? Dünya görmür, da Azərbaycanda özünüz baxacaq. Necədir vəziyyət? Sosial durum, insanların yaşayış durumu, insanların, nə bilim, ümumiyyətlə də sosial vəziyyət necədir? Elə də yaxşıdır. Nə üçün? Nə üçün? İş yox, güc yox. Yətər olmalı. Pulumuz azdır, inhamı da canını Allah sağ etsin. Bir iki mənəsə burada. Bir iki mənəsə çəkdir. Niyə belə azdır? Həcəl? Niyə belə azdır? Allah min bələkət versin, hələ bir bax, gör nə alsaq. Nə istəyirsən, bundan artıq pul olacaq. Pensiyanız nə qədər bəhs edirmi? Pensiyamız 220 manatdır. Mən pensiyadan nə razı deyiləm. Mən hökumətimizdən nə razı deyiləm. Nə bilim, bir 20-yə yaxın var. Azərbaycanda sosial durumdan razısınız mı? Yox. Nə üçün? Yaşayış deyil axı bu.